Axşamınız xeyir, hörmətli izləyicilər. Mən Cəlilabad rayonundan Məmmədov Samədin Qardaşxan oğlu, müstəqil bloger. Hal-hazırda Cəlilabad rayonunda Ağaşov Mirəli Rəşad oğlu ağır serebral iflis xəstəsidir. Buna sahil erməni qanı olan o sahil babayam bir neçə dəfə vurulsa da buna pensiyasına atqaz verib. Bax, sənə deyə, buradan üzümü tutub sizə deyirəm, ay Azərbaycan xalqı, ölkənin büyük seçkiyə gedən prezidenti İlham Əliyev, bu anlaqsızdır, anlaqsız, bax fikir ver, bu anlaqsızdır, bədbəxtlərə, bunun pulunu insan yiyə bilməz. Bu boyda uşaq, köp, bu bilmək, bax, pampers, yas bilmək heç nə, nə yemək bilir, nə içmək bilir, heç nə, toba, bax, Quran üstə toba, bu heç nə bilmək, bax. Lənkəran psixoloji xəstə qarnasında dolub. Bunun pulun İlham Əliyev itlərə, pişiklərə yer asıbsən. Xəstəxana asıbsən. Ondan qospital tikibsən. İtdən pis insandır bu. Bu insandır olan it. Və nə tər onu dünyaya bəyan edirsən ki, biz itlərə qayğı göstəririk. Bu da insandır da. Bunun qardaşı budur. Bax, sadəcə neçə yaşın var? Mən 9. 9 yaşın var. Nələ məşğulsan? Gələcəkdə kim olmaq istəyirsən? Havasıdır, nəsə nə çempion olursa? 16-17 dəfə var. Bax, bu çempionatın nədir? Bu nədir? Heydər Əliyevə həsr olunmuş çempionatın qalibi. Bax, bu da budur. Bunlar hamısı bunun olan likini gələcək saldatının qardaşıdır. Bax, bu. Bu kimdir? Qardaşım. Xəstədir? Nəyin vermirlər bunun? Pensiyası. Sən nə istəyirsən, İlham Əliyev, nə eləsin buna? Qardaşımın pensiyasını diyorsun. Sizə uşaq pulu da verilmək. Atozdan da ayrılırsınız da, ata himayəsindən də mərhumsuz. Hal-hazırda bu uşaqlar bir bazı iki qardaşdır, bu sağlamdır, bu xəstədir, bunu mən İrana da aparmışam. İranda mənə bağlıqdırı təxmini 5 il bundan qabaq. Deyiblər ki, Samədin, elə bil ki, fars idi məndən danışar. Elə bil ki, 22 mərtəbəli bina hər tərəfli çart verib. Bu düzəlməz. Yəni, bildirin ki, sizə qılar mənim qız nəvəmdir o. Bir qızdır, dəniz adına qızdır. Çox qəşəng oxuyay. Bir sadiqdir, super oxuyay. Gözəl idmançıdır, sadiq verin ki, ya. Bu, gələcəyin saldatıdır, bax. İlham Əliyev, duyaqa. Bu gələcəyin saldatıdır, bax, görəksən nə qarəy bu. Ancaqdadır, bax, bu da onun qardaşıdır da, ondan da güclü idmançı ola bilərdi. Çox təəssüf, mən bunların babalın yıxıyam, bunların haqqı yiyənlərim önünə. Sahil babı, pısarı şəxsiyyət və. Sənin kim paskud adam yoxdur, bunun pulun qabına vura, yemək olmaz ha, suka. Bunun pulun yemək olar ha, bu nə gündədə? Vay dədəm, vay, vay dədəm. Budur Azərbaycan, budur inkişafımız, Avropa buna görə paxıllıq eləyə bizə, inteqrasiya olacaq Azərbaycan, ki Avropaya, belə inteqrasiya bizə lazımdır ki, belə şey ola bilməz tarixində. Mən bir daha üzümü tuturam, dünyada olan blogerlərə, dinindən, millətindən, irqindən asılı olmayaraq, hər kəs belə şeyləri dünyaya bəyənir asılınlar ki, o dünya görsün ki, Azərbaycanın sağlam uşağı rəqrat da var, xəstəsi də var, ancaq baxılmıyıq. Çox bərbat haldan baxılmək. Bu günlər buna imtina gəlib, bax. İmtinanın cavabında yazır ki, həkim yazır, natamam doldurma. Bu natamam, bu bir daha sənət doldurək. Gözlüyü vurmağın gözlü sahil babaya, bu sənət doldurək. Nə mündər adamsan, əsən?